Hörmətli izləyicilər, sizdən xahişimiz bizə dəstək üçün videonu bəyənməyi, paylaşmağı və şərh yazmağı unutmayın. Öncədən təşəkkürümüzü bildiririk. Ermənilərin hazırda qayalıqların arxasında 27 xüsusi təyinatlı əskərlərinin meydi qalıb. Hazırda həmin meydlərin ərazidən çıxarılması üçün düşmən tərəfi döyüş aparır. Oxu24.com xəbər verir ki, bu məlumat İctimai Televiziyanın efrində Cəbhə bölgəsindən xəbər verən jurnalist Heydər Mirzəyev məlumat verib. Jurnalist hərbi mənbələrə istinadən bildirib ki, Tovuz rayonu istiqamətində yerləşən postu ələ keçirməyə cəhd edən erməni hərbiçiləri ciddi itki verib. Həmin mövqeyi ələ keçirə bilməyən düşmənin xüsusi təyinatlıları məhv edilib. Öldürülən hərbiçilərin meydləri hələ də qayalıqların arasında qalır.